hörmətli media mənsubları. Bildiyiniz kimi biraz əvvəl mən Əmək və Sosial Müdafiə Nazirliyində oldum. Orada aksiya elədim haqlarımı tələb eləmək üçün. Orada qəbul şöbəsinin müdürü var, Arif müəllim, tanıyasını bilmirəm. Gördünüz nə illət qapardı ki, gəldilən, biz içəridə bu işi yoluna qoyarıq. Mənə içəri getdi, orada böyük mübahisəmiz oldu. Mən deyir ki, səni burada öyrədib yollayıblar. Sən deyir, burada gəlib pavoslu çıxışlar edirsən, bizə aidiyyəti yoxdur. Mənim ağlım, şuurum yoxdur, məni kimsə öyrətsin. Mən cəmatı yol göstərirəm, məni kim öyrədə bilər? Mən öz haqqımı tələb edirəm. O milyonlarla insanın da eyni problem var, onların haqqı kimi, öz haqqını tələb edirəm, bəli. Amma indi onlar da mənə dedi ki, yox, bu dərman resept bizə aid deyil, sən bunu getməlisən təbibin yanına, təmin eləməlidir. Yine gəlmişik təbibin yanına, bax bu keyfiyyətsiz. Monopoliya eləyib, gətir satdıları, saxta dərmanları ala bilmirəm. 5 səlamat mənim bu malicəm üçün pullazdır. İndi gəlmişəm görək, təbib mənim bu dərmanlarımı alıb verəcək. Təbibin işi dərman almaq deyil. Onlar deyək ki, onlar deyək ki, təbibə aiddir. Demək, bunlar bir cinsin haqqı təbibin müraciət eləmişsiniz. İndi, xeyr, heç ilk dəfə təbib gəlmişəm bura. İndi gəlmişəm bura. Mənim görə indi bu resiflərimi təmin eləyəcəm. 220 mat pensiya ilə mən 550 mat malicəni elə bilmirəm. Mənim görümündə bu dərmanı təmizləyəcəm. Mən bir vətəndaş olaraq haqqımı istəyirəm. Bunlar başa düşmür ki, Azərbaycan vətəndaşının bu ölkənin təbii sərvətinə haqqı var. Necə prezident deyir ki, ölkənin nefti bütün xalq arasında bərabər bölünür, ancaq onun bərabər dediyini, bir quruşunu, bir qəpiyini bizim bu xalq görmüyor. Eləcə də mən də bu xalqın nümayəndəsi olub görməmişik. Bunu bir qrup başdakı o ölkəni idarə edənlər özləri üçün yeyir, xarici ölkələrə daşıyır. Bugün vətəndaşlar da bu vəziyyətdədir. Bugün vətəndaşlar dilənçi vəziyyətindədir. Mən nazir qutusu deyil, nazir qutusu yazmışım ki, nazirlərin civi qalındır, gəlib bayramdır, bəlkə maaşlarından bir aylıq maaş verirlər, yazmırlar. Maalesef gördüğünüz kimi, gördünüz nazir həmən qutunun əlindən aldı, polislər çırdılar, attılar. Amma mən bu aksiyamı davam etdirəcəm. Prezidentə qədər gedib çıxacağım. Artıq bu ölkədə yaşanmaq bizə haram eləyiblər. Bu ölkəni çapıb talayanlar bilsinlər ki, bu ölkə vətəndaşın da yaşamır bu var. Tək mən deyil, milyonlarla məni kimi insanlar var. Yaşlı insanın daha çox pula ehtiyacı var. Çünki sağlığını itirir, onun malicəyə ehtiyacı var, sanatoriya dincəlməyə lazımdır. Bu adamları gətirir, 220 at pensiya verirsin, dilənçi pulu sənin, 220 at sənin o dılğır uşağın cibinə qoyub heç məktəbə getmir ki, o azdır, qəbul eləmirlər. Siz 220 at verə insana pul verirsin, yaşlı insanlar ona kanlarını mı versin, dərmanını mı alsın, yeməyini mi alsın, hər gündə qiymət qalxır. Gün girirsə markedə, sabah hər gün qiymət qalxır. Bir halda ki, qəndi qiyməti kilosu da olub 4 manat, yarım 5 manat. Bölkədə yaşamaq olar. Ətin kilo 19 manat olur. Yaşamaq olar bölkədə. Nəcür ya, bu insanlara bir bayram yox, yaşamaq yox. Həyatı haram eləmişsiniz. Bu zəhər, saxta gətir, saxtınız, monopoliya elədiyiniz zəhər dərmanı da biz ala bilmirik. İndi gəlmişəm görək, mən bu dərmanı təmin edəcəkmi? İçəridə sizə nə dedilər? Ancaq olub mənə nağıl danışdı. Deyir, sən də öyrədilmişsən, sən pavosda çıxış eləməkdir. Bunu Arif müəllim, qəbul şöbəsinin müdürü, nazir bizim bunun bizə aidiyyəti yoxdur. Sən get, deyir, biz resept almadıq, dərmanı tələb elə ki, tibbi sığorta ilə təbib sərfəmini eləsin. İndi gəlmişsən təbib yanına. Belə bilir ki, mən geri addım atacağım, atmayacağım. Mən deyir ki, getir həkimlərdən ki, sən təzə əllini bərpa elə. Əllini bərpa eləsən də 300-320 at pensiya verəcəksən. Onunla bəyənlərə sağalır, 320 atla dolanmaq olur. Bölkədə bir insanın normal yaşaması üçün, normal ortopa yaşaması ən azı 800 mat pul lazımdır. Tək bir insanın yaşaması üçün. 800 mat pul lazımdır ki, bir insan yəni yaşasın normal. Sən gətir 200 mat verirsən, 220 mat, 300 mat, buna yaşamaq olar. Siz indi dövlətdən, hakimiyyətdən pul istəyirsiniz, yoxsa ki, pensiyanızın qaldırılmasını istəyirsiniz? Mən birinci, ümumiyyətcə pensiyanın qaldırılmasını tələbindəyəm. Cəmaat üstə oturdum. Noyabr ayında prezident demiş ki, seçki, qabaqda seçki vardı, dedi ki, sosial pensiyalar 220 matlar olacaq, 260 mat. Heç 6 qəpik artmadı, gördünüz ki, milləti aldatdılar. Seçildi, oturdu, yenə həmin vəziyyət yarandı. Amma bu demək seçki qabağa cəmatı verilən vədi, cəmatı aldatmaq idi. İndi də cəmat da qorxudan ağzına salıb oturub, heç kim cəsarət haqqını tələb eləmir. Mən bu milyonlar insanın haqqıyam burada, olan haqqını demək üçün gəlmişəm. Heç kim qorxmasın, cəsarət eləsin, öz haqqını tələb eləsin. Biz neftdən, təbii sərfdən bir şey görmürük, uşaq pulu almırıq. Bu günləri verilən qəpik quruş dilənçi payı bizə pensiya verirlər. O pensiyanı da biz, o alıq evə qədər çatana qədər pul yox olur. Biz yaşama uyğunluqda. Bunu tələb etmək üçün. Mən də bura xalqın səsini, həm səs olub, həm də öz haqqını tələb edirəm. Dilarə xan, bütün dünyada belə bir praktika var, eləcə də Azərbaycanda hər bir partiyanın üzvləri
üzvlük haqqı ödəyir və bu üzvlük haqqı ilə həm partiyanın xərcləri ödənilir, həm sizin situasiyanıza düşən partiya üzvlərinə yardımlar olunur. Sizin partiya sizə hər hansı yardım eləyir mi adil olaraq? Bizim partiyada üzvlük haqqı hələ indi qədər biz ödəməmişik. Niyə partiya varsa üzvlük haqqı da? Çünki bizlər buna məsləhət görmürlər. Yəni ki, indi deyir ki, belə, sadəcə nə, biz özümüz öz aramızda, məsələn, əgər birinə bir şey imkanı yoxsa, yoldaşlar öz aramızda maddi bir dəstək ola bilərik. Yoxsa bizdə başqa bir maddi, heç bir yerdə nə gəlir var, nə maddi bir dəstək var. Bizim partiyada hələ üzvlük haqqı deyilən bir şey yəni olmurdu. Ödəməmişsiniz. Ödəməmişik. Niyə? O bilmirəm, yəni elə bir şey hələ eləmişik. Partiyanın axır şeyi var, nizamnaməsi var. Bilirəm, nizamnaməsi var. O nizamnaməyə görə üzvlük haqqı ödənməlidir ki, bir növ daxili fond yaranır və o sizin situasiyanıza düşən adamlara yardım olunur. Çünki bizim Azərbaycanda bilirsiniz ki, belə bir şey olanda bunu daha fərqli yönə yönləndirir. Yəni demək istəyirəm ki, partiyanızın xəbəri varmı? Siz əlinizdə 450 manatlıq resept qapı-qapı gəzirsiniz. Kömək niyə eləmirlər? Heç kimin xəbəri yoxdur, heç kimə də xəbər verməmişəm. Mən özüm öz haqqımı tələb edirəm. Vətəndaş olaraq, partiya nümayəndəsidir, bir vətəndaş olaraq haqqımı tələb edirəm. Azərbaycan vətəndaşı olaraq, bu ölkənin vətəndaşlığını daşıyıramsa, bu günləri mən də Azərbaycan pasportunu daşıyıramsa, mən bunu tələb edirəm. Nəsib kimi tələb etmirəm. Onda nəzərinizə çatdırım ki, təbib dərman verir. Təbib sadəcə sığortalayır vətəndaşın müalicəsini pulsuz edir. Məni bura yollayar, Arif müəllim yollayır. Deyir ki, təbib verirdir bu dərmanları, ki, ondan alır. Biz dərman vermirik. İndi gəlmişim təbib. Arif müəllimin orada vəzifəsi nədir? Qəbul şöbəsi müdürü. O təbibin işindən necə bilir ki, sizi bura göndərir? Onlar baxdır, budur da. Cəmatı bir-birisinə 13 saatdir, 13 saat. Deyir, yalancı mənzilə qədər qovarlar. Mən də mənzilə qədər gəlmişim. Sizin təbibə gəlməyinizin belə baxanda o dərman almaq baxımından bir mənası yoxdur. Deyir, tibbi sığorta ilə sizə onlar verə bilər. Tibbi sığorta ilə yox. Tibbi sığorta ilə sizi müalicə eləyə bilərlər. Onunla da bağlı müraciət eləmişsiniz ya yox? Tibbi sığorta ilə sadəcə müayinədən keçmişəm mən. Hə, sizdən pul istəmirlər, deyil? Həmən müayinə yasasən də bu dərmanları yazırlar həkimlər bana. Amma pul istəmirlər. Tibbi sığorta ilə anama çox əziyyətlə müayinədən keçmişəm. Orada minlərlə növbə olubdu hər dəfə. Amma bu... Qəbul şöbəsi buradandır deyir, görə qəbul şöbəsini nə deyirlər, təbiblə görüşə biləcəyikmi, bilə bir imkanımız var mı, onu da bilmirəm. Buranı da ki, biz ilk dəfə gəlirik, soruşa-soruşa gəldik tapdıq, əvvəlki yerlə dəyişir. Görə indi təbib bizə nə deyir? Bura təbibin xidmət mərkəzi qəbul edir. Girək-girək içəriyə. Qapını bağladılar. Polis qapını bağladı gördüyünüz kimi. Ama bizi bura yönləndirdilər ki, bura gedin. Bura qəbul şöbəsini dedilər. Belə də yaxşı yerdir əslində. Amma adamlar orada dayanmışlar. Yəqin ki, orada olmaq daha məhzədə. Polis qapını aladı ki, müvafiq olardı. Yenə də onun tərəfə gedək, orada qapılar məncə açıqdır. Gördüyünüz kimi orada qəbul, bizi qəbula yönləndirdilər, ora bağlıdır. Bağlı deyildi, bizi gördü, polis qapını bağladı. İndi gəlmişik, görək burada nə deyirlər. Bildiyiniz kimi, burada məni qəbul şöbəsini aldılar. Arif Əliyev qəbul şöbəsinin müdürü, MFF Sosial Müdafiə Nazirliyinin qəbul şöbəsinin müdürü. İçəridə çox bizim böyük bir danışıqlarımız oldu. Həqiqətən çox əsəbləşdim və şəkərin təzyiyim də qalxdı. Çıxana sonra gördünüz, dərman da qəbul elədim. Ona görə ki, bu mənə deyir ki, səni öyrədib bura yollayırlar, səni öyrədib gəlib varsa, pavosu danışmaqla deyil, sən düzgün gəlməmişsən, sənin bizdən bu tələbləri elmə haqqı yoxdur. Mənim tələbim nədir? Mənim pensiyanın azlığıdır, 50-mi ləğv olmasıdır, bugün də verilən 220 manat verilən pensiyaya qarşı etirazımdır ki, mən bu dərmanlarımı ala bilmirəm.
Mənə dedi ki, sizin biz dedi Əmək və Sosial Müdafiə Nazirliyi dərman vermir, almır. Siz bunun üçün müraciət etməlisiniz təbibə. Sizinlə bərabər getdik, təbibin önündə çəkiliş elədik, amma onlardan çox razıyam, çünki güzel qarşıladılar, getdik. Dedilər ki, sizi dedi niyə bizə yollayırlar? Biz dedi təbibdə dedi dərman verilmir. Verilir o şəxsə ki, onun əlilliyi var. Əlilliyinə görə olan müalicə dərmanlarını təbib qarşılaya bilir dedi. Yəni sizin hansı xəstəliklə, məsələn burada mənim şəkərə görə dərmanlar ki yazılıb mənə, onun bir kursu 135 manat pul tutur. Deyir bax bu dərmanı biz verə bilərik. İldə 2 dəfə bunu şəkər xəstələr bilir ki, təqam adı falan bunlar vurulmalıdır. Bu müalicəni biz almalıyıq. Deyir onu ödəyə bilər, şəkərə şəkər dərmanı verə bilər. Amma dedi sizin bu günləri 50'lik yoxsa biz bunu qarşılaya bilmirik dedi. Zəhmət çəksinlər dedi sizi bura yönləndirib yolladığına 50'liğinizin bərpasına məşğul olsunlar. Gedir sizin 50'liğiniz bərpa olunuz ki biz də sizə lazım olan dərmanları verək. Eyni zamanda mənə ərizə yazdırdılar, aldılar. Yaşadığım ərazinin poliklinikasından baş həkimə dedi yollayacaq. Telefon əlaqə nömrələrini daldılar, dedilər gedərsiniz ora. Sənədlərinizi yerdən toplanar. Baş vurarsınız, zəhmət çəksinlər sizi bizə yönləndirdiyinə Arif Əliyev dəstək olsun, kömək olsun. Sizin... Niyə Arif Əliyevi tələb edirsiniz? Bəli, o 50'liğiniz bərpa olunsun ki, deyir, siz de 50'liğinizi alasınız ki, biz de sizə lazım olan o müalicəvi dərmanlarınızı pulsuz təmin edin. Mən deyəcəyim bu qədər, yəni ki, insanları aldadırlar, oraya yollayıb, buraya yollar. Mən buradan Arif Əliyevə demək istəyirəm ki, məni heç kim öyrətməyib, mən insanlara yol göstərim, insanlar məndən məsləhət alır. Bəzi problemlər üçün hara gedək, müraciət edək. Mən öz haqqımı, hüququmu tələb eləməyə bilirəm, cahil də deyiləm. Mən haqqımı tələb eləmək üçün gəlmişim. Bura ki, neft olan bir ölkənin zəngin... İndi Arif bəy, Arif müəllimə bura istəyirsiniz. Arif müəllimə burada səsimi duyururam, qoy bilsin. Bir də cəmatı belə allatmasın, kimsəni allatmasın. Gələr yəqin. Mən sadəcə səsimi duyurmaq istəyirəm ki, nefti, təbii sərvəti zəngin olan bir ölkənin vətəndaşı bu vəziyyətdə yaşamalıdır. 220 manat pensiya möhtac olmalıdır. O milyonlarla insan mənimki vəziyyətdədir. Milyonlarla insan bu 220 manata qalıblar pis vəziyyətdə. Bunu buradan prezident eşitsin. Noyabr ayında seçkidən qabaq söz verdi ki, pensiya atılacaq, amma bir qəpə artım olmadı. Bu günlər vətən müharibəsi iştirakçılarına 80 manat pensiya kəsilir. Adam utanır, bunu ağız alıb demək ki, vətəni qoruyanda sən 80 manat pensiya verirsən. Bax, bu da bizim problemlərimiz budur. Sizə orada izah verin deyə, biraz xaçırın. Danışırsan, anlatam, sana bakarlasın. Sizə dedilər ki, onkoloji xəstəsiniz, hə? Mənim şəkərim də var, təzyiqimdə başqa problemlər də. Tüm kağızları bağışlayayım, mən keçmişəm də, tipi sporunda da keçmişəm. Təkkizlər sənəd quruldu. Real danışaq da, gəl elə ilmi sözlərindən danışmıyor. Yox, mənə imtihana gəldi, amma palikin yüklədi. Deyirəm ki, 2021-ci ildən bəri forma 88 vurdurmamışsan. Deyirəm, bu ilk kəsrədə vurdurdum axı. Deyirsən ki, onkoloji xəstəyə, deyirsən ki, onu... 10 ildən artıq, bir də 10 ildən artıq pensiyanı alan insanın pensiyası kəsilməm aldı. 10 ildən sonra ömrün pensiya olmalıydı. Xəstəyə onkoloji ilə bağlı sənəd göndərməmişsən. Real danışırıq. Tək mən deyil, adam var birinci qrup ömrü 50 ildir adam pensiyası kəsilmişsə. Bunu bilir dəfa. Mən dəfələrlə müraciət olurum. Arif müəllim, Arif Əliyev olsa biləmirəm sən. Geyinirdi kostümü. Bəyatların jurnalistlərə göstəriş verirdi. Öz halları. Halları gedəndə geyinirdi bir bəy duracaqdır. Jurnalistlərə göstəriş verirdi bəyat ki, çəkiliş etməyin, çəkilin o tərəfdə durun. Amma hal-hazırda özü görsənmir və sardadır. Bilmirsin sadəcə. Mənə də deyir ki, mənə də içəridə deyir ki, siz bizə buna aidiyyət yoxdur. Bu dərmanla bağlı gedin təbibə, sığorta ilə təbib versin sizə dərmanları. Məni yalandan oraya olur. Bax, xəstədə gözü sizlə mənə bərabər getdi. Sağ olun, təşəkkür edirəm hər birinizə. Getdiniz, gördünüz. Məni buradan oraya yönləndirir ki, gedin oraya. Bax, belə incidirlər insanları. İnsanlar belə bezdirirlər. Düşünürsünüz ki, sizi aldadıb. Bəli, aldadıb. Onlar da dedi, aldadıb səni. Biz dedi, burada dərman vermirik, dedi xanım. Sənə dedi, 50-ni bərpa eləsin, sənə lazım dərmanlar biz pulsuz veririk, dedi. Sənə mənim 50-nin bərpası üçün də, mənim yaşadığım ərazinin sağlıq ocağına baş həkimlə ərizə yazdırdılar. Dedi, biz yollayacaq bunu elektron poçtla. Siz də yaxınlaşın, orada yazdı kağızlar. Görürsünüz nə qədər sizə diqqət göstərdilər. Bəli, çox diqqətlə yanaşdılar. Sağ olsun, təşəkkür edirəm. Təbii ümumiyyətlə hər kəsə qarşı elədi. Eləcə də mətbuat nümayəndələrinə xüsusi diqqət göstərdilər. İstəyirsinizsə, saat 2 tamam olsun. Şöbə müdürlə siz görüşürüz. Şöbə müdürümə lazım dedi. Mən nazirə çıxmaq istəyirdim. Məni də görüşdürmədiniz. Arı müəllim gəldi burada. Məni aparır içəridə. Mənə deyirsən gəlib burada pavosu çıxış edirsən. Səni öyrədib yola salıblar.
Məni kim öyrədi yola sala bilər? Mən öz cəmatı yol göstərirəm. Mən savadsızam, cahiləm, mən yolu kimsə öyrətsin, kimin təlimatına şeydən bura. Mən öz haqqımı tələb eləmək üçün gəlmişəm bura. Deyəcəyim bu qədər. Gündi, sağ olun, siz əziyyət çəkdiniz, gəldiniz. Təşəkkür edirəm. Tələb eləyirsən, qancıb qanun verici deyəcəyim. Mən heç kimə bildirməmişəm. Mən sizə bayaq, sizə də bayaq dedim. Mən partiya nümayəndəsi kimi deyil, Azərbaycan vətəndaşı kimi gəlmişəm haqqımı tələb eləməyə. Mən partiya işinlə alırıq, bunun heç qarşı əlaqəsi yoxdur. Mən... Bugün 10 milyon Azərbaycan xalqının bu pozunu burada. Nə ölkənin sərvətindən haqqını görür. Heç bir tibbi təminatı yox. Bu bahalı dərmanları monopol edib gətirib xalqı sürürlər od qiymətinə. Cəmaatın az pensiyası, uşaq pulu vermirsiniz. Hansı qanunla daşısınız siz? Bəli, insan hüquqlarını siz tapdınız. Bu ölkəni sadəcə talamaqla məşğulsunuz. Başqa işiniz yoxdur. Məni heç kim də öyrətmir. Mənim şuurum var, ağlım var, savadım var. Mən gəlib öz hüququmu tələb edirəm. Milyonlarla məni kimi vəziyyətdə olan yaşlı xəstə insanların haqqını tələb edirəm. Bu insanlar da çəkinməsin, gəlsinlər hamısı gündə haqqını tələb edəsin. Bunlar bilirsiniz ki, susduqca bunlar insanı minir. Bayaqlar buradaydılar, şimdi artıq çıxıb burada otururlar. Bunların yerini bir sözünü demək lazımdır, bildirmək lazımdır. Bu günləri hamımız pis vəziyyətdəyik. Belə yaşamaq olmaz bu ölkədə. Sağ olun, sağ olun. Öz hüquqlarınızı bilin, bu hüquqlar çox mesele.